Bizi dəyişməyin. Nax şəhər bilirsiniz. Hansı təbrik edirəm yəkdən. Çox sağ olun. Bu böyük mükafatı da sizə təqdim edirəm. Əziz və möhtərəm prezidentimiz Heydər Əliyev cənablarına hörmət və ehtiram. Bizə göstərdiyiniz qayğı çox qiymətlidir. Çətin və gərgin işinizin içində bizi unutmursunuz. Bizim haqqımızda düşünürsünüz. Entiklopedik biliyiniz sizə hər şeyi işıqlandırır. Sizinlə fəxr eləyir. Həmişə gözəl hisslər keçiririk. Sizin hər addımınız bizim üçün dəyərlidir. Sonsuz minnətdarlıq, təşəkkür və razılığımızı qəbul edin. İstiqlal ordeni 1999-cu ilin yanvar ayında Azərbaycan mədəniyyəti, incəsənəti, teatrı və kino sahəsində gördüyü işlərə görə, xidmətlərə görə Heydər Əliyev tərəfindən Leyla xanım Bədirbəyliyə təqdim edildi.